Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun şəhid hərbi qulluqçusu Hüseynov Kamran Namizoğlu dəfn edilib. Big Az Oxu Aza istinadən xəbər verir ki, şəhid doğulduğu Neftçala rayonunda torpağa tapşırılıb. Qeyd edək ki, 1995-ci ildən Neftçala rayonunda anadan olmuş Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Hüseynov Kamran Namizoğlu martın 4-də xidməti vəzifələrini yerinə yetirərkən ermənilər tərəfindən bastırılmış minaya düşərək şəhid olub. Allah rəhmət eləsin.